çox kardondur, kardon istifadə edirəm. Bir də ən çox kleydir, kley material. Bir də taxt, beləcə taxtalardır. Materiallar mələdir. Bir də daşlı qumdur. Əsas çətinliyim taxtın balıq qulağıdır. Onu zəqat verirəm, sağ olsuna gətirirlər. Qardaşım oğlu bana köməklik edir. Elə bir o şəkillər düzəldir. Mən kompüterdən başım çıxmır. O düzəldir, bana verir. Mən də yuvaş-yuvaş ona şeyinə baxıb maketlər yığıram. İndi bu bayrağı da inşallah onunla köməklik düzəltdim. O montaj yerləri hamını düzəltdim, mən də özüm işlədim. Böyük məqsədim budur ki, inşallah gələcəkdə Guinness rekorduna düşmək istəyirəm bu maketlərimlə. İndi inşallah gələcəkdə də lap gözəl bir şeylər düzəldəcəm. Şuşaya aid, Qarabağa aid. O planım da var.